Bakı şəhəri 323 nömrəli tam orta məktəbin direktoru işdən çıxarılıb. Təhsil Nazirliyindən oxu azın sorğusuna cavab olaraq bildirilib ki, valideynlərin və müəllim kollektivinin şikayəti əsasında Bakı şəhəri 323 nömrəli tam orta məktəbin direktoru ilə bağlı yerində araşdırma aparılıb. Araşdırma nəticəsində direktor Günay Rüstəmova tərəfindən məktəbdə təlim-tərbiyə prosesinin təşkil edilməsi və həyata keçirilməsinin keyfiyyətsiz olması, şagirdlərin yekun nəticələrində düzəliş edilməsi, təlim nailiyyətləri kifayət etməyən bəzi şagirdlərə qanunsuz olaraq ümumi orta təhsil haqqında fərqlənmə attestatları verilməsi, həmçinin xüsusi hallar barədə əmrin və məktəb sənədlərinin aparılması və saxlanılması haqqında təlimatın tələblərinin pozulması müəyyən edilib. Müəssisəyə rəhbərliyi və nəzarətdə ciddi nöqsanlara yol verdiyi, vəzifə səlahiyyətlərindən sui-istifadə etdiyi, öhdəlik və vəzifə funksiyalarını yerinə yetirmədiyinə görə məktəb direktoru Günay Rüstəmova ilə bağlanmış əmək müqaviləsinə xitam verilib.